Danışdığı məsələ cavab verirəm. Bir, yox, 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 sən də mənim üçün heç kimsə. Sən də mənim üçün, sən niktosan mənim üçün heç nə, o heç. Sən eşdirsən, mənə bax bir də. Çeliki uşaqlığına oxusun, bir dəqiqə deyən. Çeliki uşaqlığına oxusun, bir dəqiqə deyən. Giymizən qara paltarı, PlayStation-da sayırılan pəncərələr. Ya, ya, bir dəqiqə deyən, bir dəqiqə deyən. Azər, bu özünə hörmət edir. Məsələ bir söz deyim, qardaş. Məsələ bir söz deyim. Birincisi, görsən mən kişi xeyləqəm, sən mən danışanlar, sən xanımlar, xanımlar bir dəqiqə deyən da, xanımlar bir tonu sala aşağı. Ən çox da sən, barakilər kimi sən. Sən yerüvü bilmirsən. Sən, əzizim, yerüvü bilmirsən. Sən yerüvü bilmirsən, əzizim. Okey? Hələ sən ancaq qoysan boş-boş danışırsan ki, mən TikTokda belə dedim. Mən TikTokda 2021-ci ilə, 2020-ci ilə at oynadan da. Mən at oynadan da. Sən PlayStation-ın rolikini oynadırdın uşaqla bax. Bildin də, bildin də. Ve. Deməli, mən heç bu şəxsi tanımıram həqiqətən. İkincisinə qalanda da ki, imini bu qədər adamın içində bir dənə məndən yapışdın. Çünki bayaqla o söz sən. Mən Xago ilə dostlaşmışam, özü də bilir. Özün bilərsən, Xago ilə nə iş edirəm? Xago ilə dəstəkləyirəm, sağ olsun, kasıblara dəstək olur. O ki, qaldı mənə dediyin sözə, sən dəstək olmuşsan. Demək çirkinliyidir, bəli, səhərə qədər oturmuşam, dəstək olmuşam, kasıb uşaqlara da, kasıblara da, bacardığım qədər, özüm eləməmişəm, izləyicilərim eləyiblər, sağ olsunlar. 5000 pul almışam, 5000 qazanmışam, o gibi 10 manatını kalbası almışam. Xeyr, mən şəxsən səhərə qədər oturub kasıb uşaqlara 10.000 pul yemişam. Yaxşı görürlər. Neçə dəfələrlə də insanlar da görüblər. İnsanlar görməyib bunu. Hamı görüb, sən görməmsən. Niyə? Çünki mən maraqlı döz onu görmək istəyirəm. Çünki sənin qəlbin çirkindir, yaxşı yox, pis görmək istəyirsən. Belə də ki, ekran qayda olsa... Belə də ki, yaxşı edirəm, utsam, maşın, nədirsə burada uduşda, yarısın kasıblara verir. Düz düzdür, sən nə o boyda mədə başsa, o maşını udarsan, onu düz düzdür. Yaxşı edirəm, əcəb edirəm. O maşını udarsan, sən o boyda mədə Hörmət qoymursa, onda mumla. Mənimlə prim kastım da alamışsın. Bak, görsən, Azəb, bu insan özünə hörmət eləmir. Mən sənə təkir edin. Sən özünə hörmət qoymursan, mən deyirəm. Sən özünə hörmət qoymursan, sən özünə xəbərin var, sən adın gələndə zanat deyiri. Mən olub, tanımırdım məni. Tanımırdım. Sən bayılə bunu istirdin ki, mən səndən tanımırdım. Sən kimsə ne, mən səndən prim kası? Mən istəyirsən ki, mən səndən prim kası tanıyamadım. Çolaq qarğı yoxsa, sən kimsə ki, mən səndən prim kası? Sən nə yoxşursan? Bak, görsən, Azəb. Təhqirə keçir, bak, görsən. Qurana and olsun. Eşidirsən. Eşidirsən. Verəm. Bir dəqiqə bir söz deyim, Azəb. Gönlə deyirəm. Bir dəqiqə bir söz deyim. Fərid. Fərid, Klas, sus! Olmaz bir dəqiqə gündür, Ləman. Olmaz, Fərid, başıma dön sən. Bura bax, soğan var. Ləman. Kumsuz badımca. Ləman. Saç rezunu. Ləman. Musiqi falan ver, mağala, səslərin kəs mikrofonlar.